bölgəmizdə onun vasitəsilə sülhə nail olmağın heç cür mümkün olmadığı bir şəxs varsa, o da Nikol Paşinyandır. Əvvəllər isə həmin adam Mikhail Saakaşvili idi. Orada az xəbər verir ki, bu barədə Ermənistanın Hraparəx nəşri yazıb. Nəşr qeyd edir ki, bu iki siyasi xadimi haqlı olaraq müharibənin katalizatoru da hesab etmək olar. Bir növ iri və yumru dərman var ki, suya atırsan fısıldamağa başlayır və köpüklər çıxır. Paşinyan və Saakaşvili də onlardan biridir. Bildiyiniz kimi, Saakaşvili əvvəlcə Cənubi Qafqazdan deportasiya edildi, sonra isə həbs edildi. Nikolla da eyni şeyi etmək lazımdır. Əks halda burada heç vaxt sülh olmayacaq. Saakaşvili də Paşinyan da qərbin layihələridir. Paşinyan daha təşmil, daha hiləgər və daha iddialıdır. Hər ikisi hakimiyyətə küçədən gəlib. Saakaşvili Batumidən, Paşinyan isə Gümrüdən keçib piyada gəlib. Hər ikisi də populistdir, hər ikisi öz nöqteyi nəzərindən xarici siyasət aparıb və hər ikisi də müharibələrə səbəb olub. Atəşkəs aktlarına imza atmaqla həmin müharibələri uçsub var. Saakaşvili Abxaziya və Cənubi Asetiyadan, Paşinyan isə Qarabağdan imtina etməli olub. Bu figurların hər ikisi Türkiyə-Azərbaycan tandeminə rəğbət bəsləyirlər. İndi isə fərqlər haqqında. Yuxarıda qeyd etdiyimiz kimi Paşinyan, Saakaşvili'nin təkmilləşdirilmiş variantıdır. O, daha hiləgər və daha iddialıdır. Demək olar ki, Qərb Nikol layihəsinin üzərində daha çox çalışıb. Saakaşvili'də olmayan mexanizmləri ona tətbiq edib. Məsələn, Saakaşvili biabırçı məğlubiyyətdən sonra istifa verdi və ölkədən qaçdı. Paşinyan isə tezliklə başlayacaq kimi təslim olmasının ikinci il dönümünü qeyd edəcək, deyə nəşr bildirir.